Salam. Bugünkü dərin təhlilimizə xoş gəlmisiniz. Yəni, təsəvvür edin, illərin zəhməti, yuxusuz gecələr, rəqabət, saysız-hesabsız görüşlər, stress və nəhayət əldə edilən o böyük hədəf. Sualım budur, bütün bunlar, bu nəhəng karyera hekayəsi cəmi 5 sözə necə sığa bilər? Bəli, ilk baxışdan çox qeyri-mümkün səslənir. Düzdür. Çünki biz məlumat əsrində yaşayırıq axı, hər gün megabaytlarla mətn oxuyuruq. Yəni siz özünüz də yəqin fikir vermisiniz, hər şeyin ən xırda detalına qədər bilmək istəyirik. Bir xəbər eşidəndə beynimiz avtomatik olaraq dərhal suallar axtarır. Necə, nə vaxt, hansı şəraitdə? Aha, mütləq. Sanki bir mühəndislik çertyojuna baxırıq. Hər xətt, hər rəqəm öz yerində olmalıdır ki, mənzərəni tamamlayaq. Tamamilə. Bütün bu detallar, belə deyək də, bizə vəziyyətə nəzarət etdiyimiz hissini verir. Bir növ saxta bir rahatlıq. Və əslində bu çox təbii bir reaksiyadır. Yəni, insan beyni qeyri-müəyyənliyi heç sevmir. Heç sevmir, bəli. Bizim üçün hər şeyi kateqoriyalara bölmək, prosesləri vizuallaşdırmaq dünyanı daha anlaşılığlı edir də. Detallar bizi əmin edir ki, biz hadisənin bütün kontekstinə bələdik. Amma informasiya arxitekturasında çox maraqlı bir qızıl qayda var. Məlumatın miqdarı artdıqca, onun xalis təsiri çox vaxt azalmağa başlayır. Xırda detallar əsas mesajı kölgədə qoyur demək istəyirsiniz. Bəli, məhz bunu. Baxın, məhz buna görə də bugünkü dərin təhlilimiz məni çox həyəcanlandırır. Çünki qarşımızda elə bir mənbə var ki, o, indiyə qədər öyrəşdiyimiz bütün o informasiya qanunlarına meydan oxuyur. Özü də çox cəsarətlə meydan oxuyur. Həqiqətən. Yəni, bugün bizim əlimizdə cildlərlə kitab, uzun-uzadı məqalələr və ya saatlarla davam edən səs yazıları yoxdur. Əlimizdə sadəcə və sadəcə bir cümlə var. Cəmi 5 söz. Deməli, mənbəmiz budur, Elvin İsmailova yüksək vəzifə verildi. Vəssalam. Bəli, vəssalam. Heç bir əlavə izah yoxdur, heç bir arxa plan yoxdur. Söhbətimizin, yəni bugün qarşımıza qoyduğumuz missiyanın əsas məqsədi də məhz bu qeyri-adi yığcanlığın arxasında dayanan o nəhəng təsir gücünü anlamaqdır. Yəni, o cümlənin arxitekturasını hissələrə ayırmaq. Eynən. Gəlin bu 5 sözün necə işlədiyini, niyə belə birbaşa hədəfə vurduğunu və bizi niyə bu qədər cəlb etdiyini aydınlaşdıraq. Əslində, məlumatın bu qədər, necə deyərlər, radikal şəkildə qısa olması bizə çox böyük bir analitik üstünlük verir. Necə yəni? Çünki bu mətin bizi lazımsız səs-küydən uzaqlaşdırır. Yəni təşkilati strukturdan, bürokratiyadan, tarix və saatdan. Biz məcburuq ki, ancaq və ancaq əsas faktla üz-üzə qalaq. Dilçilik də, həmçinin də kommunikasiya nəzəriyyəsində buna signal-küy nisbəti deyilir. İngiliscə signal-to-noise ratio deyirlər buna. Bəli, elədir. Və burada küy faktiki olaraq sıfırdır, siqnal isə maksimum dərəcədədir. Aydın. Mən ilk növbədə o cümlənin quruluşuna biraz diqqət etmək istəyirəm. Çünki ilk baxışdan çox sadə görünür, amma oxuduqca beynimdə yaranan mənzərə heç də sadə deyil axı. Təbii. Orada çox ciddi incəliklər var. Məsələn, cümlənin mərkəzində şəxs dayanır, Elvin İsmailov. Lakin hərəkət, yəni o vəzifənin verilməsi, qrammatik baxımdan passiv formada verilib. Verilir deyilir. Aha, məchul növ. Bəli. Bunu oxuyan kimi ağlımda dərhal belə bir teatr səhnəsi canlandı da, yəni təsəvvür edin, çox böyük bir zaldır, işıqlar sönüb, hər yer zülmət qaranlıqdır. Aha, çox vizual bir mənzərədir. Birdən yuxarıdan bircə dənə projektor işığı yanır və birbaşa səhnənin mərkəzində dayanan o bir nəfərin üzərinə düşür. Biz o qaranlıq arxa planda qərarı verən rejissoru görmürük, senaristi, o səhnəni quran texnikləri heç birini görmürük. Yalnız nəticəni və o işığın altındakı adamı görürük. Bəs sizcə xəbərin bu cür, yəni verildi deyə səslənməsi bizim diqqətimizi psixoloji olaraq necə yönləndirir? Əvvəla deyim ki, bu çox dəqiq vizuallaşdırmadır. Burada heyran edici olan odur ki, passiv forma, yəni o verildi feili, dildə sadəcə təsadüfi bir qrammatik alət deyil. Yəni bilərəkdən seçilir. Əlbəttə, o diqqəti istiqamətləndirən ən güclü psixoloji mexanizmlərdən biridir. Qəsdən verildi deyildikdə, hərəkəti edən subyekt bilərəkdən səhnədən xaric edilir. Kommunikasiya elmində buna agentin silinməsi deyilir. Agentin silinməsi? Yəni qərar verən adam yoxa çıxır. Düz tapdınız. Qərarı kimin verdiyi, hansı komissiyanın oturduğu, şirkət rəhbərliyinin müzakirələri artıq tamamilə əhəmiyyətsizləşir.
Fokus bir mənalı olaraq yalnız nəticəyə, yəni o şəxsə yönəlir. Dayanın bir dəqiqə. Burada bir məqam mənə biraz qaranlıq qalır və düzü biraz da mübahisəli gəlir. Buyurun, hansı məqam? Adətən biz agentin silinməsini, yəni o passiv formanı daha çox mənfi hallarda görməyə öyrəşmişik, elə deyilmi? Məsələn, məsuliyyətdən qaçmaq istəyəndə. Aha, siyasətçilərin klassik çıxışları. Baxın, tam da o. Siyasətçilər və ya şirkət rəhbərləri böhran olanda deyirlər ki, səhvlər buraxıldı və ya yanlış qərarlar qəbul edildi. Heç kim mən səhv etdim demir. Bəli, özlərini qoruyurlar. Passiv formanın arxasında gizlənirlər, amma burada, bu 5 sözlük mətndə vəziyyət tam fərqlidir axı. Burada gizlənmək yoxdur, əksinə yəni yüksəlmək var. Bəs necə olur ki, eyni qrammatik alət həm məsuliyyətdən qaçmaq üçün, həm də bu qədər böyük bir uğuru vurğulamaq üçün istifadə oluna bilər? Çox yerində olan, çox dərin bir müşahidədir əslində bu. Bəli, passiv forma adətən məsuliyyətdən yaymaq üçündür. Lakin uğur və status kontekstində onun funksiyası tamam dəyişir. Belə vəziyyətlərdə passiv forma uğuru, belə deyək, fərdləşdirir. Fərdləşdirir? Bəli. İndi gəlin bir anlıq təsəvvür edək ki, cümlə belə olsaydı. Direktorlar Şurası Elvin İsmailova yüksək vəzifə verdi. Aha, onda qərarı verən məlum olur. Məhz. Və bu halda dinləyici kimi sizin diqqətiniz avtomatik olaraq iki yerə bölünəcəkdi. Biz həm direktorlar şurasının gücünü düşünəcəkdik, yəni onların avtoritetini, həm də o adamın nailiyyətini. Və böyük ehtimal sorunun gücü daha çox diqqət çəkərdi. Bəli, çünki qərarı verən tərəf status olaraq təyinatı alan şəxsdən daha yuxarıda dayanır. Yəni o adamın uğuru istər-istəməz o avtoritetin kölgəsində qalacaqdı. Amma sadəcə verildi dedikdə o şura, o avtoritet yoxa çıxır. Uğur sanki öz-özünə baş verən təbii bir proses. Qarşısı alınmaz bir qanuna uyğunluq kimi təqdim olunur. Aydındır, çox maraqlıdır. Yəni biz qərar vericini mətndən çıxarmaqla əslində bütün gücü, bütün o hegemoniyanı yalnız bir nəfərin əlində cəmləşdiririk. Tamamilə elədir. Belə bir hiss yaranır ki, adam kimdənsə asılı olmayaraq vəzifə almayıb, o vəzifə zaten onsuz da onun üçün nəzərdə tutulmuşdu. Bəli, bu çox təbii bir reaksiyadır. İndi düşünürəm, siz öz həyatınızda da yəqin belə situasiyalarla qarşılaşmısınız. Dinləyicilərimiz də mütləq müşahidə ediblər. Məsələn, dostunuz ya da hansısa bir tanışınız yeni vəzifə alanda, siz durub görəsən bu əmri şirkətin hansı departamenti imzaladı demirsiniz axı. Əlbəttə ki, yox. Siz birbaşa onun qazandığı o statusa sevinirsiniz, onu təbrik edirsiniz. Yəni bu 5 sözlük mətndə bizə hansısa süni detallar sırmaq əvəzinə, beynimizin eşitmək istədiyi o əsas tezliyi tutur, yəni uğur tezliyini. Bəli. Və bilirsiniz, bunun əslində çox ciddi bir nevroloji tərəfi də var. Müasir dövrdə insanların, xüsusən də şəhər adamlarının ən böyük problemi informasiya bolluğundan qaynaqlanan o kognitiv yükdür. Aha, beynin həddən artıq yüklənməsi. Eynən. Beynimiz hər an məlumatları çeşidləmək, yəni əsasla ikinci dərəcəlini ayırmaq üçün nəhəng miqdarda enerji sərf edir. Kiminsə uzun-uzadı tərcüməyi halını və ya tutalım hansısa mürəkkəb bir təyinat xəbərini oxuyanda beynimiz çox yorulur. Hə, dərhal keçmək istəyirik o xəbəri. Lakin bu cür qısa, çox kəskin və pasiv formada qurulmuş bir xəbər həmin o kognitiv yükü faktiki olaraq sıfıra endirir. Beyin bunu emal etmək üçün heç bir əlavə analiz aparmır da, məlumatı anında udur və sadəcə status dəyişikliyini qeydə alır. Yəni oxucu üçün bir növ intellektual rahatlıq yaradır. Bəli, intellektual qənaət deyək. Bu kognitiv yük məsələsi həqiqətən çox maraqlıdır. Bunu mən şəxsən hər gün sosial şəbəkələrdə görürəm, xüsusilə də LinkedIn-də. Yəni siz də yəqin rast gəlirsiniz. Kimsə yeni bir işə keçəndə düz 5 abzaslıq, belə bəzəkli sözlərlə dolu mətnlər yazır. O qədər olur ki, yeni bir səhifə açılır və s. Ümumiyyətlə oxumadan sadəcə sürüşdürüb keçirəm. Çünki beynim o lüzumsuz sözləri emal etməyi istəmir, yorulur. Tamamilə anlaşılandı. Amma bir də görürsən ki, kimsə profilində sadəcə vəzifə adını səssizcə dəyişir. Heç bir izah yoxdur. Və qəribədir ki, bu mənə daha güclü və inamlı bir mesaj kimi gəlir. Yəni, bugünkü bu cümləmiz sanki mənə bir fincan espresso kimidir də. Heç nə ilə qarışdırılmamış, xalis, təmiz kafein. Çox gözəl müqayisədir. Xalis kafein. Amma yəni gəlin razılaşaq ki, bu espressonun o kəskin dadını təmin edən təkcə onun qısalığı deyil. Biz o verildi feilinin mənasını anladıq, bəs o verilən şeyin özü nədir axı? Aha, əsas məsələyə gəlirik. Bax, burada mən bu 5 sözə
başqa bir bucaqdan yanaşmaq istəyirəm. Cümlədə yüksək vəzifə ifadəsi işlənib. Yəni, biz bir tərəfdən deyirik ki, bu mətin çox konkret və birbaşa hədəfə vuran mətindir. Amma digər tərəfdən yüksək vəzifə qədər mücərrəd və yayğın bir ifadə tapmaq çətindir axı. Bəli, son dərəcə mücərrəddir. Xəbərdə bizə demir ki, o adam maliyyə direktoru oldu, yoxsa hansısa nazirlikdə şöbə rəhbəri təyin edildi. Nə sahənin adı var, nə strukturun səviyyəsi qeyd olunub. Sadəcə və sadəcə yüksək sözü var. Sizcə bu boyda qeyri-müəyyənlik, belə mücərrəd bir konsepsiya necə olur ki, xəbərin ciddiyyətini zəiflətməyə əvəzinə onu daha da gücləndirir? Biz bu sualdan daha çox əslində sosiologiyanın və kognitiv dilçiliyin ən dərin qatlarına açılan bir qapıdır. Niyə mücərrədlik bəzən konkretlikdən daha çox hörmət doğurur? Hə, niyə? Gəlin ilk növbədə o yüksək sözünün etimologiyasına və ümumiyyətlə insan beynindəki məkan qavrayışına baxaq. George Lakoff kimi çox məşhur lingvistlər sübut ediblər ki, insanın düşüncə tərzi məkan metaforaları üzərində qurulub. Məkan metaforaları, yəni fiziki məkanı nəzərdə tutursuz? Bəli, bizim beynimiz abstrakt, yəni mücərrəd anlayışları anlamaq üçün fiziki dünyadan istinadlar götürür. Məsələn, yuxarı və ya yüksək sözləri beynimizdə həmişə güc, sağlamlıq, nüfuz və resursların bolluğu ilə assosiasiya olunur. Maraqlıdır. Tarix boyu baxın, qaliblər həmişə dağ zirvələrində yaşayıb, krallar hündür taxtlarda əyləşib. Müasir dövrdə də şirkət rəhbərləri göydələnlərin ən üst qatındakı otaqlarda otururlar da. Gravitasiyaya qalib gəlib yuxarı qalxmaq hər zaman böyük bir güc tələb edir. Lap çox maraqlıdır. Yəni biz yüksək vəzifə sözünü eşidəndə istər-istəməz beynimiz bunu sadəcə sıradan bir ofis işi kimi yox, gravitasiyanı məğlub etmiş, iyerarxiyada fiziki olaraq yuxarı qalxmış bir akt kimi qavrayır. Məsələdir. Bizim əcdadlarımız ağacın və ya hansısa təpənin ən yüksək nöqtəsində olanın daha yaxşı mənzərəyə və nəzarətə sahib olduğunu bildiyi üçün, deməli beynimiz bu gün də yüksək sözünə eyni o bioloji hörmətlə yanaşır. Tamamilə doğrudur. Bəli. Və bu sözün mücərrəd qalması, yəni detalların verilməməsi, xəbərdəki ən böyük strateji gedişdir əslində. Niyə ki? Konkret olsa daha aydın olmazdı. Yox, çünki siz spesifik bir ad, konkret bir vəzifə çəkəndə, avtomatik olaraq insanların subyektiv filtrlərini və qərəzlərini işə salırsınız. Necə yəni? Məsələn, əgər o cümlədə desəydilər ki, Elvin İsmailova marketinq departamentinin rəhbəri vəzifəsi verildi, bu zaman dinləyicinin ağlında dərhal bir mühakimə prosesi başlayacaqdı. Aha, başlayacaqlar ki, marketinq o qədər də vacib sahə deyil, orada onsuz da hamı tez-tez rəhbər olur. Bəli. Və ya görəsən o şirkətin ümumiyyətlə büdcəsi nə qədərdir? Kimi kiçik xırda detallar əsas uğuru gözdən salmağa başlayacaq. Çünki hər kəs o vəzifəni öz fərdi, şəxsi təcrübəsi ilə ölçəcək. Düzdür. Amma yüksək vəzifə dedikdə, siz dinləyicini o kiçik hesablama və mühakimə hüququndan məhrum edirsiniz. Dinləyicinin beynindəki o qiymətləndirmə mexanizmi anında dayanır. Yəni şans vermisiniz ki, aşağılasınlar. Bəli. Yüksək sözü insanlara fərdi detalları yox, birbaşa o statusun və gücün özünü təqdim edir. Bu bilirsiniz nəyə bənzəyir? Sanki xüsusi bir vizit kartıdır, amma üzərində heç bir əlaqə nömrəsi, heç bir ofis unvanı falan yoxdur. Sadəcə adamın adı var və onun qüdrətini simvolizə edən bir dənə söz var. Və bu mücərrədlik də yəqin ki, şəxsin ətrafında fərdi yox, universal bir mifologiya yaradır, elə deyil? Bəli, mükəmməl ifadə etdiniz. O bir mifə, bir güc simvoluna çevrilir. İnanılmazdır. Yəni, konkretlik bəzən bizi doğrudan da məhdudlaşdırır, dəyərimizi müəyyən bir çərçivəyə salır. Mücərrədlik isə bizi bir növ toxunulmaz edir. Bilirsiniz, siz bunu izah edərkən mən beynimdə daim fərqli ssenarilər canlandırıram da. Məsələn? Məsələn, böyük diplomatik görüşlərdə, sammitlərdə falan, nümayəndə heyətləri zala daxil olanda adətən spiker elan edir. Yüksək vəzifəli şəxslər təşrif buyurur. Heç kim onların tək-tək adını, hansı nazirliyin, hansı sektorunda işlədiyini, maaşını sadalamır. Təbii ki, yox. Çünki o detaylar sadalansa, bəlkə də o qədər qorxuducu və belə möhtəşəm səslənməz. O yüksək sözü özlüyündə bir sipərdir, bir zirəhdir sanki. Biz detalları bilmədiyimiz üçün ixtiyarsız olaraq onlara ən ali statusu aid edirik. Tamamilə haqlısınız. Bəs belə bir sual verim.
Bu yanaşmanın, yəni hər şeyi bu qədər qısa, sırf konkret fakt və mücərrəd statusla ifadə etməyin bizim gündəlik məlumat istehlakımıza hansı təsiri var? Biz həyatda hər xırda cümləyə belə detallı baxa bilmərik axı. Bəlkə də məlumatın bu qədər süzülmüş formada çatdırılması əslində qarşı tərəfin özünə inamının bir növ göstəricisidir. Baxın, özünə inam məsələsi burada çox kritik nöqtədir. Psixologiyada belə bir sadə qanun var. Zəiflik həmişə özünü izah etməyə, səbəblər gətirməyə və çoxlu detallarla bəzənməyə ehtiyac duyur. Deməli, çox danışan əslində zəifliyini örtür. Əksər hallarda bəli. Zəif və ya çox cüzi nailiyyətlər adətən uzun-uzadı təriflərlə, fəlsəfi cümlələrlə ört-basdır edilir. İnsanlar o kiçik şeyi böyük göstərmək üçün çoxlu, həddən artıq çoxlu sifətlərdən istifadə edirlər. Aha. Lakin həqiqi, sarsılmaz və doğrudan da danılmaz bir uğur olduqda, əlavə izaha zərrə qədər ehtiyac qalmır. Xəbəri verən mənbə o qədər əmindir ki, bu fakt onsuz da özü-özünü müdafiə edəcək. O səbəbdən cümləni bəzəməyə ehtiyac görmür. Elvin İsmailova yüksək vəzifə verildi. Və kifayətdir. Bəli, bu cümlənin qısalığı əslində mətni yazanın böyük arxayınlığıdır. O bilir ki, faktın ağırlığı sözlərin sayından qat-qat böyükdür. Zəiflik həmişə özünü izah etməyə ehtiyac duyur. Bu, həqiqətən də çox qızıl bir qaydadır. Çox vaxt sosial münasibətlərdə də belədir də. Yəni, kim ki çox danışır, durmadan çox izah verir, əslində orada nəyisə sübut etməyə çalışır. Susub sadəcə bir faktla ortaya çıxan isə bütün müzakirələri dərhal bağlayır. Düzdür. Bilirsiniz, bu 5 sözlük mətin mənə başqa bir şeyi də öyrətdi. Biz daim informasiya istehlak edirik. E-poçtlar, xəbər tətbiqləri, dayanmadan gələn mesajlar. Bütün gün ərzində böyük bir küy içindəyik. Bəzən bu küyün içində ən vacib şeyi tapmaq üçün elə bu cür qısa siqnallara ehtiyacımız var. Detallardan arınmış məlumatlara. Bəli, detallardan arınmış, xalis məlumat. Çünki o bizi yormur. Əksinə, beynimizi oyadır, xəyal gücümüzü işə salır. Bizə imkan verir ki, o boşluqları öz hörmətimizlə, öz dərk etmə bacarığımızla dolduraq. Aha, ədəbiyyatda da var bu. Əlbəttə. Hər şeyi deyən yazıcı oxucuya heç bir iş saxlamır ki. Hər şeyi deyən xəbər də eyni şəkildə oxucunun təxəyyülünü bloklayır. Amma sizə sadəcə bir yüksək vəzifə və passiv bir verildi təqdim ediləndə, sizin beyniniz o arxa planı özü çəkməyə başlayır. Sanki biz o hekayənin ortaq müəllifinə çevrilirik. Məhz. Siz Elvinin o nöqtəyə gəlmək üçün keçdiyi yolları, etdiyi fədakarlıqları öz-özünüzə düşünməyə başlayırsınız. Mətin qısaldıqca, dinləyicinin zehni iştirakı daha da böyüyür. İnformasiyanın ən güclü forması sizə nə düşünəcəyinizi diktə edən yox, sizə düşünmək üçün ən təmiz xammalı verən formadır. Çox gözəl ümumiləşdirmədir, doğrudan da. Gəlin elə bu nöqtədə mənbəmizi son dəfə bir nəzərdən keçirək və bu böyük mənzərəni bir araya toplayaq. Biz bugün çox qeyri-adi bir təcrübə yaşadıq sizinlə. Bəli, cəmi 5 söz üzərindən. Cəmi 5 söz, Elvin İsmailova yüksək vəzifə verildi. İlk baxışdan tamam sıradan bir xəbər kimi görünən bu cümlənin altındakı o nəhəng arxitekturanı addım-addım hissələrə ayırdıq. Və çox şey kəşf etdik. Bəli, o verildi sözünün passiv formada necə qərar vericini kölgədə qoyub, bütün diqqəti tək bir insanın üzərində cəmləşdirdiyini gördük. Bu prosesin beynimizi lüzumsuz informasiyadan necə xilas etdiyini anladıq və yəqin ki, ən heyrətamizi o oldu ki, yüksək vəzifə anlayışının heç bir rəqəm, heç bir şöbə adı olmadan bizə avtomatik olaraq necə bioloji bir hörmətə vadar etdiyini öyrəndik. Mücərrədliyin gücü. Eynən. Detalların yoxluğu əslində informasiyanın əskikliyi deyilmiş səndəmə, onun ən böyük silahı imiş. Tam mənzərə məhz budur. Biz insanlar adətən çoxun daha yaxşı olduğunu düşünməyə proqramlaşdırılmışıq da, amma bəzən az, özündə o çoxun heç vaxt izah edə bilməyəcəyi qədər böyük mənaları daşıyır. Bugün gördük ki, qısalıq çox böyük cəsarət və inam tələb edir. Bu həm yazanın öz faktına inamıdır, həm də oxuyanın onu dəyərləndirmək qabiliyyətinə olan inamıdır. Diqqətinizə və o dərin təhlilinizə görə sizə çox təşəkkür edirəm. Biz bugün məlumatı sadəcə oxumadıq, həm də onu, necə deyərlər, deşifrə etdik.
Hər şeyi bilmək istəyən insan təbiətimizə rəğmən bəzən ən güclü hekayələrin ən az sözlə danışıldığının şahidi olduq. Mən təşəkkür edirəm. Çox maraqlı müzakirə oldu. İstəyirəm. Bugün biz yığcamlığın və məlumatı bilərəkdən gizlətməyin nə qədər təsirli olduğundan danışdıq. İndi növbəti dəfə qarşınıza kiminsə uğuru, vəzifəsi və ya həyatdakı hər hansı bir nailiyyəti haqqında belə lakanik, bəzəksiz, qısa bir xəbər çıxanda, xahiş edirəm yalnız yazılanı oxumayın. Özünüzə bu sualı verin. Mənə təqdim edilən bu süzülmüş xəbərin arxasında əslində hansı səs-küy yatır? Əsl güc yazılan sözlərdədirmi? Yoxsa bu xəbəri belə təmiz çatdırmaq üçün bilərəkdən ixtisar edilmiş, arxa planda saxlanılmış, o görünməz detallarda? Bəlkə də həyatda əsl səs-küy qoparan şey heç vaxt deyilməyən sözlərin yaratdığı o böyük sükutdur. Düşünməyə dəyər.